Amuza salam, bugün yeni və çox uzun zamanı gözlənilən bir video ilə qarşınızdayam. Bugün IELTS nədir və IELTS imtihanının strukturu necə olur, bunlardan danışacağıq və ümumiyyətlə IELTS nəyə yarayır, bu mövzulara toxunacağım. Ümumiyyətlə IELTS ilə bağlı çəkəcəyim video 2 hissədən ibarət olacaq, ikinci hissədə IELTS-ı necə hazırlaşa bilərik kimi suallara cavab verəcəm. IELTS sözünün açılışı International English Language Testing System olaraq açılır və ingilis dilinin beynəlxalq test sistemi olaraq da tərcümə olunur. IELTS ümumiyyətlə bir çox dünya universitetləri tərəfindən tanınır, hətta deyərdim, demək olar ki, hamısı tərəfindən tanınır. Bəzi universitetlər TOEFL istəyə bilər, hansı ki IELTS-a oxşar bir imtihandır. Və eyni zamanda bəzi insanlar IELTS-ı iş yerlərində öz ingilis dili bacarıqlarının sübutu kimi də verə bilirlər. Yəni karyer üçün də vacib bir imtihandır. IELTS iki formada olur, Academic IELTS və Ümumi IELTS, General IELTS və yaxud da Academic IELTS, belə deyək. Academic IELTS və General IELTS sözündə iki yerə bölünür, UKVI və Ümumi IELTS. Academic IELTS universitetlərə, məktəblərə, magistr və yaxud da doktorantura dərəcələri üçün götürülən imtihandır. General isə daha çox işləməyə, immiqrasiya eləmək üçün olan imtihandır. Yəni, Britaniya, Kanada və yaxud da Avstraliya kimi ingilis dilli ölkələrə getmək üçün General IELTS-ın istifadə olunur. Academic IELTS-ı və yaxud General IELTS-ı da eyni zamanda iki yerə böldüm. Yəni UKVI və Normal IELTS. Normal IELTS-a UKVI arasında iki fərq var. Birinci növbədə ödənişlərində fərq var. UKVI IELTS nisbətən daha bahalıdır. Və UKVI IELTS adətən Britaniya üçün istifadə olunur. Yəni Britaniyada viza almaq və oranın təhsil sisteminə müraciət etmək üçün xüsusi olaraq o imtahan götürülür və onun vergisinin nisbətən daha çox olduğu üçün də imtahanı qiymətdə daha çoxdur. IELTS imtahanı 4 hissədən ibarətdir. Listening, Reading, Writing və Speaking. Listening hissəsi harcaq 40 dəqiqəlik bir vaxt alır, Reading 60 dəqiqə, Writing 60 dəqiqə, Speaking isə ümumilikdə 10-15 dəqiqəlik bir vaxt alır. Listening hissəsində 40 sual olur və müxtəlif cür tapşırıqlarla qarşılaşa bilərsiniz. Burada çox seçimli suallar ola bilər, sözlər doldura bilərsiniz, seçimləri qarşılaşdırıb uyğunlaşdıra bilərsiniz, müəyyən xəritələr və yaxud da diaqramlar üzərində eşitdiklərinizi, informasiyaları oraya köçürməli ola bilərsiniz və yaxud da hər hansı bir akademik mövzuda söhbət ola bilər və ya sosial kontekstdə olan bir söhbət və ya ümumi olaraq gündəlik həyatdan olan bir söhbət ola bilər burada. Listeningdə məntiq belədir ki, hər hansı bir dialog bir dəfə səsləndirilir və siz o dialogda eşitdiklərinizi boşluqlara doldurmalısınız və yaxud verilən tapşırığı yerinə yetirməlisiniz. İmtahanın özü 30 dəqiqədir və 10 dəqiqə əlavə olaraq cavabları cavab kartına köçürmək üçün vaxt verilir. Bir şey də qeyd edeyim ki, IELTS-ın imtahanı həm kompüter formatında, həm də normal otaqda, yəni normal imtahan şəraitində keçirə bilərsiniz. Otaq və otaqda keçirilən imtahanla kompüterdə olan imtahanın fərqi budur ki, listening testini xüsusi bir formatda verirsiniz və bundan əlavə ümumi olaraq testin cavabı kompüterlə verilənə daha tez çıxır, yəni 3-5 günə artıq cavabını bilmiş olursunuz. Amma normal imtahan otağında oturub test verəndə bu 13 gün vaxt alır, yəni bu kimi fərqləri var, bunu da nəzərinizə çatdırım. Listening üçün əlavə olaraq bir şey deyim, listeningdə adətən ən çətin hissə 4-cü hissə olaraq görülür və 4-cü hissədə akademik mövzu olur və nisbətən sözlər də akademik sözlər olduğuna görə tələbələrin ən çox çətinliyi çəkdiyi mövzu budur. Amma mənə görə ümumi olaraq listening IELTS imtahanının ən asan hissəsidir və ən çox bal toplaya biləcəyiniz hissəsidir. Ona görə də yaxşı istifadə edin bu hissədən. Reading bölməsində də 40 sual mövcuddur və 60 dəqiqəlik bir imtahandır, yəni 1 saat. 3 mətn olur və 40 sual. Burada müxtəlif formalı tapşırıqlarla qarşılaşa bilərsiniz. Mətn haqqında ümumi suallar ola bilər və bunlar çox seçimli suallar ola bilər. Daha sonra müəyyən mətindəki müəyyən paraqrafları və yaxud da abzasları adlandırmalı ola bilərsiniz və yaxud da həmin abzasda ümumi fikir nədir, bunu seçməlisiniz və cavab verməlisiniz. Daha sonra həmin mətinin içərisindəki müəyyən məlumatları, yəni suallarda olan məlumatlarla qarşılaşdırıb uyğunlaşdırmalı ola bilərsiniz. Yəni bu tipli ümumi bir testdir. Yəni normal İngilis dilinin mətnlərindən fərqli olaraq daha mürəkkəb mətnlər olur və akademik səviyyədə olduğu üçün avtomatik olaraq lüğət tərkibi də mürəkkəbdir və daha çox vaxt alır oxumaq. Readingdə ən önəmli cəhətlərdən biri də, yəni diqqət eləməli olduğunuz məqamlardan biri də
vaxta diqqət eləməkdir. Çünki vaxt baxımından həqiqətən bəzən 1 saat çatmaya bilir. Axırdan-axır tələsməli olursunuz. Buna görə də çalışıb hər mətnini 20 dəqiqə ayırıb, hətta mümkünsə asan mətnə 15 dəqiqə, qalan mətnlərə daha çox vaxt ayıraraq bitirmək lazımdır. Gəlin ən əsas hissələrdən birinə writing. Writing ümumiyyətlə IELTS tələbələri üçün qorxulu yuxu kimi bir şeydir və mənim üçün də heç sevmədiyim bir hissədir. Writing'in bu qədər mürəkkəb olmanın səbəbi biraz daha öz başınıza oxuyub ortaya çıxara biləcəyiniz bir şey deyil. Hətta deyərdim ki, müəllim nəzəri çox vacib olan bir şeydir. Hətta bir şey deyim, IELTS imtahanına hazırlaşırsınızsa, bəlkə də müəllimə ən çox elə writing və speaking hissələrinə ehtiyacınız var. Reading və listening belədir ki, bir dəfə artıq bir şey sizə öyrədinlər, geri qalanı artıq sizin özünüzün daim olaraq praktik eləməyinizdən irəli gəlir. Writing-də və speaking-də də belədir, amma writing və speaking-də daimi nəzarət lazımdır və bu baxımdan müəllim vacibdir. Writing imtahanı isə yəni o da 60 dəqiqə olur və iki hissəyə bölünür. Birinci task qaydan 20 dəqiqəyə bitirə biləcəyiniz 150 sözdən ibarət bir essedir. İkinci hissə isə 250 sözdən ibarət və 40 dəqiqə ayırmanız məsləhətli olan bir hissədir. Birinci hissədə qarşınıza qrafik, diaqram və yaxud hər hansı bir xəritə çıxa bilər və onları akademik dildə təsvirləməlisiniz və 150 sözdə kiçik bir esse qurmalısınız. Burada argument tərəfləri yoxdur, sadəcə müəyyən lüğətlər var ki, onları öyrənməlisiniz, yəni həmin o essenin texniki dilidir. Bunu öyrəndikdən sonra nisbətən daha rahatdır və əminəm ki, IELTS writing hissəsində ən azından rahat olmalı olduğunuz tərəfdir. Çünki elə bir şeydir ki, müəyyən şeyləri öyrənəndən sonra bəlkə müəllimə də ehtiyac qalmır. İkinci hissə isə daha vacibdir, çünki 250 sözdür və daha çox vaxt alır və diqqətli olmaq lazımdır bu mövzuda. Çünki bu ikinci hissə adətən neytral və yaxud da argumentativ esselər olur. Və bu esselərdə müəyyən fikirlər verilir və həmin fikirləri müzakirə eləməlisiniz. Həm akademik dildə yazmalısınız bunu, həm fikirləriniz daha yaxşı olmalı, cümlə strukturu, paraqrafları bərabər paylamalısınız. Yəni bu kimi şeylər çox vacibdir və writing imtahanlarının ən vacib tərəflərindən biri də bu yazının tam olaraq başa düşülməsidir. Buna çox diqqət eləməyiniz vacibdir və çalışın ki, IELTS imtahanında olanda karandaşdan istifadə edəsiniz yazı yazarkən və karandaşdan istifadə edəndə yəni yazacağınız şeyləri daha rahat poza bilirsiniz. Çünki writing imtahanında istər-istəməz tələsdiyinizə görə müəyyən səhvlər eləyə bilərsiniz. Daha sonra da peşman olmayasınız deyə karandaşla yazmaq daha məsləhətlidir. Və sonuncu mərhələ isə speaking bölməsidir. Speaking bölməsi adətən o 3 imtahandan ayrıca keçirilir. Düzü kompüter formasını bilmirəm nə qədər müddət aralıqla keçirilir, amma ümumi olaraq belə deyim, məsələn normal imtahan şəraitində adətən bir neçə gündən sonra çağırırdılar və ümumi olaraq imtahan nəticələrini 13 gündən sonra alırdıq. Speaking imtahanı isə deyərdim ki, IELTS-ın ən vacib bölmələrindən biridir və tələbələrin qorxduğu ikinci bir hissədir. Çünki burada həyəcanlananlar bəzən müəllimin qarşısında olmaq elə də yaxşı olmur və rahat danışa bilmirlər və müəyyən səhvlərə yol verirlər və müəyyən gərginliklər olur. Məhz bu səbəbdən deyərdim ki, IELTS imtahanında speaking və writing öz çətinliyindən ad salmış hissələrdir və daha əvvəl dediyim kimi müəllim köməyinə həqiqətən çox ehtiyac duyulur speaking və writing hissələrində. Speaking özü 3 hissədən ibarətdir və 11-14 dəqiqəlik bir imtahandır. Birinci hissədə adətən tanışlıq mərhələsidir. Özünüzü təqdim edirsiniz, sadə suallar verilir sizə və çox qısa bir şəkildə cavab verirsiniz. Deyərdim ki, bu biraz daha üzərinizdən gərginliyi atmaq üçün əla bir mərhələdir. Yəni özünüzü biraz daha rahat buraxın bu mərhələdə. O zaman daha rahat olacaqsınız. İkinci hissə isə müəyyən bir mövzu verilir. Siz bu mövzu haqqında 2 dəqiqədən çox olmayaraq danışmalısınız və çox qısa bir zaman verilir ki, ona hazırlaşasınız və tez bir zamanda cavab verəsiniz. Burada ən önəmlisi isə belə danışığınız kiçik bir plana tökməkdir. Yəni müəyyən nöqtələrdə məsələn nə isə yazaraq xatırlaya bilərsiniz nələrdən danışacağım. Beləliklə öz danışdığınızı unutmadan rahat bir şəkildə normal mətn ortaya çıxarda bilərsiniz. Sonuncu hissə isə ikinci hissədə verilən sualla bağlı, daha doğrusu ikinci hissədə verilən mövzu ilə bağlı uzun suallar olur burada və buna nisbətən artıq qısa yox, daha uzun cavab vermək lazımdır. 3-4 cümlədə və daha akademik formada cavab vermək daha yaxşıdır. Və deyərdim ki, üçüncü sizə göstərəcəyiniz performans çox önəmlidir və burada göstərəcəyiniz performans nəticələrinizə çox böyük təsiri olur. Ümumi olaraq IELTS imtahanlarında diqqət eləməli olduğunuz məqamlar isə qrammatik formada düz danışmaq və düz yazmaq, daha sonra leksikoloji bazanı yaxşı tutmaq lazımdır, yəni akademik lüğət bazası yaxşı olmalıdır. Daha sonra ümumi olaraq dildə mükəmməllik yaxşı bir şeydir, yəni daha rahat danışmaq və s.
Çünki bu sizə çox kömək olur. Və təbii ki, danışıq bölməsinə aid olaraq düzgün tələffüz formaları da çox vacibdir. Və eyni zamanda bir şey də deyim, düzgün yazılış forması da listening imtahanları üçün vacib bir şeylərdən biridir. Məsələn, hər hansı bir söz cəmdədirsə, bunu təkcə yazmanız belə problem ola bilər. Və ümumi olaraq qrammatik qaydalar, yazı qaydaları və s. bir sözlə, yəni dilin qaydalarına uymaq lazımdır bu imtahanda. Yəni kreativliyi bir kənara buraxıb biraz daha imtahanın qaydaları ilə öz ən yaxşı bacarığınızı göstərmək ən yaxşı məsləhətim olardı. IELTS haqqında daha ətraflı gələcək videomda danışacağım. Burada artıq IELTS-ın strukturundan yox, necə hazırlaşa bilərik, bunun üçün müəyyən resurslardan danışacağım və ümumi olaraq müəllimə ehtiyac duyuruqmu? Yəni bu mövzuya toxunmaq istəyərəm. Ümid edirəm ki, bu videonun köməyi oldu. Əgər hər hansı sualınız varsa, şərhlərdə bildirməyi unutmayın. Gələcək videolarımı cavablaya bilərəm. Kanala hələ də abunə deyilsinizsə, abunə olmağı, videonu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Sağ olun, salamat qalın. Gələcək videolarda görüşənə qədər.